Bəli. Biz daha doğrusu siz qeyd etdiniz ki, hətta qadın öz həyat yoldaşı ilə dilləşərkən kişilərdə belə bir fikir formalaşır ki, çox vaxt da nə nankör xanımdır, nə şükürdür. Yəni mən yəni, mən məni kimi, yəni bəli. belə elə insanın qadrını bilmir. Yəni mən belə düşünürəm, bəlkə də belədir ya. Bəli. Əksər halda bəli olur belə bir şeylər, amma onlar qeyd etdiyim kimi xırdalıqlardı bu anda mübahisə anında kişinin zehninə çox şeylər gələ bilər ki, bəziləri bu efirin yəni belə deyək ki, tələbi budur ki, o şeylər qeyd olunmasın. Mən üst-dördlü bəzi misalları qeyd etdim və sizin də buyurduğunuz bu nöqtə həqiqətən də mövcuddur cəmiyyətdə ki, hətta məsələn, qeyd edirlər bəzən bəylər ki, sənə etdiyim yaxşılıqlar, məsələn, bəzi sözlər istifadə edirlər ki, heyf olsun etdiyim yaxşılıqlara ki sən Hı. heç birini bilmirsən. Necə ki məsələn biz ə, özümüzü düz bilirik, yəni haqq bilirik, bəyləri yəni sanki düz yola yönəldirik. Onlar da özlərini, yəni öz, etdiyik şeydə yəni düz bilirlər. Bəli, bu səbəbdəndir ki nankor kimi görürlər məxəmmərləri. Bəli, tanımları. sizin bu dediyiniz nöqtə mənim nəzərimə bir şeyə gətirdi ki, mən xanımların nəzərində çatdırım ki, ə, bizim onlara ə, deməyimiz budur ki, Bəyin xəta etməsi ola bilər. Yəni bu o demək deyil ki, biz deyirik ki, məsələn, xanım belə etməsin, o cür etməsin. Bu demək deyil ki, bəy doğrudur, siz etməyin bu şeyi. Biz demək istəyirik ki, ola bilsin ki, sizin həyat yoldaşlarınız ki, insandır, insan da xəta edə bilər, xəta edə bilər. Lakin sizin onunla rəftarınız bu cür olmamalıdır. Onun xətasını qarşılamağınız bu cür olmamalıdır. Yolu bu deyil. Yəni məsələlərin həll yolu bu deyil. Bu yəni, daha deyişik, da işi dilləşim, bəli, pisləşdirir, işi daha da çətinləşdirir. Bəli. Və ə, digər bir ə, nöqtə, hansı ki bəyləri, belə deyək ki, çox incidir, bəylərin əzilməsinə səbəb olur ki, ə, bu da ə, belə deyək, küsməyidir. Xanımların küsməyidir. Əksər halda biz görürük ki, xanımlar hətta bizə müraciət etdik zaman qeyd edirlər ki, mən öz həyat yoldaşımı çox vaxt küsməklə tərbiyələndirirəm. Amma həqiqətdə biliriki, hətta hədis var ki, o qadın ki, öz həyat yoldaşından tez-tez küsər, yəni gedər və ya tərk edər həyat yoldaşını, hətta hədislərdən birində qeyd olunmuşdur ki, Cəhənnəmin Fironla qavrın olan təbəqəsində olacaq belə bir xanımlar. Yəni bu kimi hədislər var. Hı -hı. Və digər yerdən də biz hədislərlə rastlaşırıq ki, öz yatağını həyat yoldaşından ayıran xanımlara e, ta ki öz həyat yoldaşı ilə barışıq etmeyənə qədər mələklər lənət oxuyar. Hı -hı. Yəni bu kimi hədislərlə biz e, rastlaşırıq. Bəli. Bu onu göstərir ki, yəni küsməyin belə həddi var. Bəli. Yani çıx yolu olmadığını göstərir çatdırır. Yəni bəzi xanımlar küsür, hətta bəzən deyirlər ki, atamın evinə gedirəm, yığıllar hər bir şey, uşaqları da götürürlər və bəziləri hətta daha pisidir, uşaqları da qoyur ki, ata evindən gətirməmişəm ki, uşaqları Bəlki, özü başa zəlandırmaq. Cəzalandırmaq, cəzalandırmaq üçün, yəni hətta görürsüz, indi biz bunu müzakirə edərkən özümüzə belə bu gülməli gəlir, yəni gülünc gəlir bu hərəkət, bu addım ə qoyur gedir ki qoy cəzalandın. Qədrimizi. Yəni qədrimizi. Bəli. Çıxır gedir və yaxud da otağı dəyişir, yatağı ə, ayırır xanımlar. Bəlkə də bir dəfə, 2 dəfə olmaqla bəlkə nə isə həll edə bilərlər, amma ki aşırı olduqca həyat yoldaşlarını bezdirmiş. Bezdirmiş olurlar. Ümumiyyətlə İslamın buyruğuna əsasən bu addım Et, etməm, tamamilə mə. xətadır. Yəni qadının ə, belədir ki, qadın bu işi görməməlidir. Öz həyat yoldaşı ilə ayırsın, küssün, ümumiyyətlə günlərlə danışdırmasın. Ə, və hətta bəzi xanımlar var ki, müraciət edirdilər ki, yeməyi də bişirmirlər, xörəyi bişirmirlər, həmin dövrdə, küsən dövrdə ki, niyə bişirməliyəm xörəyi? Və yaxud da ə, həyat yoldaşının qarşısına ə, kiçik xidmətlər ki, edirdilər gündəlik həyatda, çay belə gətirmirlər, paltarını belə yumurlar ki, bəli. Olumsuz? ə paltarını belə yumurlar ki, qoy özü ütüləsin, özü yusun, bilsin ki nə deməyidi. Sanki cəzalandırırlar. Bu məsələləri daha da çətinləşdirir. Yəni hər şeyi düzəltmək əvəzinə daha da həyat yoldaşları bizim aramızda məsafə qoyur. Həm də benzirmiş oldu. Onu evdən daha da uzaqlaşmağa vadar edir. Düzdür. Yəni eyniylə küsmək kişiləri kişilərin dilində Belə bir şeydir. Sən ə, xanım, kişiyə sanki deyirsən ki, sən heç kəssən. Mənim üçün sənin bir dəyərin yoxdur. Yəni küsməyin dili olsa, bunu deyərdi həyat yoldaşına. Hı. Sən heç kəssən, ə, sənin mənim gözümdə heç bir dəyərin yoxdur. Bir kəs deyilsən mənim gözümdə və eybli isən mənim üçün, qüsurlusan. Belə olduğu zaman qadın məsafə qoyur ə yox, küsür, müxtəlif üslublardan, sanki naz etmə üslublarından istifadə edir. Hı. Bir də görürsən ki, qadın gözləyirdi ki, kişi onunla daha mərhəbân davransın, könlünü almağa çalışsın. Çünki qadınlar adətən kisəndə belə düşünürlər ki, kişi onun könlünü almağa çalışacaq. Və onun nazı ilə oturdur edəcək, rəftar edəcək. Amma tam əksini görürlər. Əksini gördükləri zamanda artıq qorxu bürüyür xanımları. Çox halda bu belə olur. Addım atmağa çalışırlar, addım atanda da əks reaksiya görürlər. Kişi də sössüz ki, gəlib deməyəcəyi ki, sən yaxşı iş görmüsən. Çünki onun rəftarından kişinin çıxarısı bu olub ki, sən heçgəssən, ən pis adamsan. Sonra kişi gəlir, yəni rəftarda rədd etməklə bunu demək istəyir ki, mən pis pisəm. Mən bir kəs deyiləm. Nəyə gəlmisən məndən? Yəni barışıq Tək elan eləmək istəyirsən. Və daha da məsələ çətinləşir. Və sizin də qeyd etdiyiniz kimi çox təkrar olunduğu zaman bezdirici olur. Böyük bir münaqişələrə və ayrılmalara belə gətirib çıxara bilər. Yolu nədir bəs? Xanımlar çox vaxt sual verir, yaxşı nə edib bəs biz kişi bizim qəlbimizə toxunub, biz elə güləy üzünə yox, bu da tələb olunmur. Həmin dövrdə biz başqa mövzularda buna toxunmuşuq. Bir də təkrarlayiram ki, həmin bu dövrdəki kişi böyük bir qəlb qırıcılığı edib, kobudluq edib xanıma qarşı. Xanım daha yaxşı olar ki, həmin dövrdə daha çox öz zahirinə yetişsin. Yerinə, yatağını ayırmasın, xidmətləri ondan kəsməsin, məhrum etməsin və qaşqabağlı gəzməsin. Amma lazım deyil ki həyat yoldaşıyla da mütləq zarafatlaşsın, desin, gülsün. Hər hər gün əgər gülər üzlə qarşılayırdsa, sadə şəkildə qarşılasın. Çox əsəbi və qəzəbli üzlə, Allahın bəyənmədiyi bir üzlə də qarşılamasın. gündəlik xidmətləri etsin və hətta deyərdim ki, daha xüsusi bir xörəklər hazırlasın həmin günlərdə. Daha çox öz zahirinə diqqət yetirsin, özünün geyiminə xüsusi bəzəyi düzəyinə diqqət yetirsin. Bu uşaqları ilə, övladları ilə daha gözəl şəkildə rəftar etsin. Əgər bu ə, səbəblər, yəni xanımların daha çox xoşbəxt olduğu vaxtlarda elədiyi şeylər, küs nəinki küsülü bəli. vaxtlarda. Yəni əgər küsməyin yolunu istəyirlərsə, yəni küsməyin yolu budur. Hı -hı. Həyat yoldaşını cəzalandırmaqın yolu budur. Rəftarınla onu özünə cəlb edirsən. Çünki bu saydığım nöqtələr çox üzr istəyirəm, yəni böyüklərdən və əgər bəylər izləyirlərsə, yəni sözümdən ötrü böyülərin huzurundayam deyə üzr istəyirəm. Hı. Ola bilsin ki, çünki həqiqətən də bizi yaşca bizdən çox böyük bir şəxslər izləsin, amma onlar üçün də ola bilsin gəlinlərinə, nəvələrinə bir təcrübə kimi, tövsiyə kimi ola bilər ki, əldə etsinlər. Hər halda bu bizim öz dediklərimiz deyil, özümüzün çıxarışlarımız deyil. Böyük alimlərin, İslami psixoloqların, hədislərdən olan çıxarışlardır, rəftarlarda, Əhləbeytin rəftarından olan çıxarışlardır. Sınanmış şeylərdir. sınanmış şeylərdir ki, yəni əsası var, mənbəsi var. Əhləbeytə və ayələrə sığınır bütün bu şeylər. Hə -hə əkip bütün bu saydığım nöqtələr ki var idi, bəzəyi düzəy vermək, gözəl əxlaqla davranmaq, övladlarla canla, başvadolanımla danışmaq və hətta yatağı ayırmamaq, hər gündən də daha möhtəşəm bir xidmət göstərmək ailəyə, lakin danışığı azaltmaq. Və çox da həyat yoldaşına tərəf qaçmamaq. Bu şeirə rəy etsələr, bəylər bu nöqtələrə çox həssasdılar. Əxlağı çox yumşaq olan də həyat yoldaşına cəlb olurlar. Zahiri görünüşü, hətta ətrinə belə qadın diqqət yetirsə cəlb olurlar. Əgər xanım öz övladı ilə, canla başla danışsa, bəy dərhal həm öz səfi haqqında düşünür və həm də sanki ə, daha çox ürəyi kəbab olur, tirdiyin başa düşür. Bəli, bilmir nəcür eləsink ki, düzəltsin. Hı -hı. Və bir nöqtəni də qeyd etdim ki, bəylər əksər halda üzr istəmirlər. Xanımlar üzr istəməyə gözləməsinlər. Üzr istəyən bəylərin əksəriyyəti özünü çox sındırmış, çox yetişdirmiş şəxslərdir ki, etiraf etsinlər öz günahlarını. Adətən xanımlar gərək bu şəraiti yaratmasın ki, bəy üzr istəsin ondan bəylər Hı -hı. rəftarla üzr istəyinlər. Bir də görürsən ki, biz bunu qeyd etmişik bir dəfə. Bir də görürsən bəy hər halısı görmədiyi bir işi evdə görür. Hı -hı. Məsələn, heç vaxt bəy ev işinə kömək etməzdə durur, gəlir ki, xanım sənə kömək edim. Və yaxud da sən demədən evi səliqəyə salmağa başlayır. Və yaxud uşaqları əgər gəzintiyə aparmırdısa, istəyir ki, uşaqları gəzintiyə aparsın ki, ana biraz dincəlsin. Bir də görsən ki, yox, başqa bir cür reaksiya. Məsələn, demirəm gül алып gətirsin. Bu nadir hallarda baş verir. Lakin əksər bəylər öz xanımının xoşladığı meyvəni gedir alır, gətirir. Və xodda hər hansı bir şirni alır, gətirir ki, bu rəftarı ilə deməyə çalışır ki, məni bağışla. Xəta etmişəm və daha dərininə gedə bilərik. Amma istəmirəm efirdə olduğum üçün o sözləri mən dilə gətirim bəylərin yəni şəhnində. Sadəcə xanımlar gərək bu rəftarların rəftarların dilini gərək bilsinlər. Artıq öz həyat yoldaşının hər addımının, hər rəftarının dilini gərək öyrənsinlər. Biz dediyim kimi danışığa güc veririk. Rahat üzr istiyi. Həyat yoldaşlarımız bunu edə bilmir. Kiçilik qüruru bəzən imkan vermir və qadınlar da çalışmasın ki, kişini öz qarşısında sındırsınlar, həyat yoldaşını. Biz qeyd etmişdik ifadələrlə ki, sınmış bir kişidən yaxşı ailə başçısı olmur əksər halda. Sınmış qadından yaxşı qadın olur ki, bütün ailəni islah edir, tərbiyə edir. Və bu rəftarlara qeyd etsinlər xanımlar, qəzəbli olduqları zaman mütləq bu nöqtələrə riayət etsinlər. Hı hı. Və niyyətlərində də yalnız və yalnız acıq çıxmaq yox. Allaha xatir bu işi görmək olsun. Bəlkə ailədə daha çox isti münasibətə səbəb, səbəb olur. Həm xanım özü səbri öyrənir, həm qarşı tərəfə ədəbi öyrədir ki, sən mənimlə bucür rəftar etdin, amma mən səninlə ən ədəbli şək şəkildə rəftar edirəm ədəbə dəvət edir rəftarı ilə onu və övladların tərbiyəsinə böyük təsiri var. Allahın rızayətinə çox böyük təsiri var və əsasən də Allah hətta bu cür xanımların köməyinə və evinə mələkləri göndərir. Bu evdə mələklər şad olurlar, nəinki ə, belə deyək ki, şeytan bir küncdə dayansın, ə, Sevin. sevinsin və şad olsun. Bəli. Bu ə, digər bir nöqtə idi küsmək ibarəsində. Bəli, yeni və də dəstə. Və son olaraq ə, digər nöqtədə qaldı ki, 2 nöqtə qaldı Hı. ki, bunu da inşallah Allah Taala bizə ömür versə və müvəffəq etsə gələcək proqramda çatdıraram. Çox xoş oldu həqiqətən də bugünkü mövzumuz. Bəsiz və həmişə sizinlə həm söhbətimiz təşəkkür edirik. Minnətdarıq ki, studiyamıza gəldiniz və tamaşaçılarımız da inşallah ümid eləyirəm ki, onlar üçün də bir xoş oldu. İnşallah. Bəli, əziz izləyicilərimiz, inşallah sizi uca Allahımıza əmanət eləyirəm. İnşallah gələn verişlərimizdə görüşmək ümidi ilə sağ olun.